Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, Daxili İşlər Nazirliyindən bilirsiniz 44 günlük savaşda bir neçə polisi, yallahın yazıq polisini, harada pox yedi, ağzından qaçdı ki, mən də Qarabağlıyam mı və yaxud mən Tozluyam mı, mən də şərəf, ləyaqət, namus, nə bilim, vətən, nə bilim, dəmir, xəmir, yumruq, Qarabağ, Azərbaycandır, nə bilim, nə? Biz cəbhəyə getmək istəyirik. Yetim yesirdən bir neçə nəfər cəbhəyə getdi. Deyək ki, 50-60 nəfər polisdən göndərdilər. Əzizim vətənim, dəyərli soydaşlarım, 50-60 nəfər harada yazıq serjant polislər var, 44 günlük savaşda iştirakə göndərdilər. Çoxsa da adam daşımaq, avtobus sürücüsü kimizə belə getdilər. O belə var, o daxili qoşunlar avtobusdan gətirdilər, onun sürücüsü də polisdir. Hər neysə, deməli 44 günlük savaşda bir 50 nəfər yazıq getdi polisdən ora. İndi nə oldu bilirsinizmi? Nə oldu bilirsinizmi? Ba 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 ba. 50 nəfəri sən demə buna görə göndərib pişdər 44 günlük savaşa. Aldı görək qabil nə dedi? Daxili İşlər Nazirliyində Qarabağda iştirak etmiş qazilərə 2000 azeynə medal satırlar. Xüsusi tapşırılmış polislərə güya müharibədə iştirak edib iş kimi yalandan medal verirlər. İmkanı olan 2000 verib alır o medalı. Qanunu döyüşdə olan, qanunu yazıq ora serjantlar getmişdi bir 50 nəfər. Onların heç bir o medalı ala bilmir. Pul versə alarlar. Mən deyirlər, yazıqlar deyir, mən vuruşmuşam da getmişəm. Mənə vermirlər. 2000 manatdan alıb medal satırlar. 1000 manatı, deməli, alınan pulların 1000 manatı gedir baş nazir Əli Əsədova. 2000-ə medal satırlar. 1000-i gedir baş nazir Əli Əsədova. Mini də birbaşa vilayət Eyvazovun cibinə gedir. Yəni 50 nəfər Qarabağa polis gedibdir döyüşə, amma belə götürsələr, belə getsə 5000 nəfərə polisə 2000 manatdan medal satacaqlar. Deyəcəz o medal kimə lazımdır, nəyə lazımdır? Əlbəttə ki, 80 manat o medalın başında pul var. Yəni hər ay 80 manat maaşı artıq olacaq. Üstəlik də biraz da sinəsini dəbərdik gəzəcək də belə. Mən döyüşdən gəlmiş polisəm. Başa düşdüz də bir spor zad olanda. Hə, gələcək hakimiyyət zadda gələndə bunları bağışlasın deyə. Yəni, bu Qarabağda döyüşdə olan polisdir. Qabil adamı daldan baxanda tanıyır. O da qalmışdı qabaqdan baxanda. Yəni, mümkünatı yoxdur deyərlən vətənlər. Kimsə məni aldatsın. Görürsün, Əli Kərimini aldata bilərlər. Qabil aldatmaq olar. Və bunlardan yaxşı metoddur da 2000-dən medal al, sabah hakimiyyət dəyişəndə sən necə deyərək, toxunulmaz şəxs olacaqsan. Qabil hamısını bilir kim getib Qarabağda döyüşüb, kim döyüşməyib. İndidən məlumatınız gəlin maçadır. Deməli, 80 manat alacaqlar, bunlar indi arzu istə prezident təqaüdü düzətmək olar. İndi düzətmək olmasa da, özəl bir arxalı polis olmasan da, amma pensiya çıxanda sən prezident təqaüdü düzəldə bilərsən. İndi 80, 120, 150, o gəlib 200-220 modeli. Ona görə polislər 2000-dən verib, hamısı güyə Qarabağda döyüşüb biş kimi, hamısı vəsiqələr alırlar. Allah Allah Allah, 2000-dən verib. 2000-dən verib.